Salam vətənlər, hörmətli Diktator TV izlənləri. Bilirsiniz ki, bizim kanalları hakimiyyət vurubdur. Mən də hakimiyyət vurub, vurub, vurubdur. Deyirəm 5-5 çarçılddı, o sillərdən danışım. Hansı sillərdən? Mehriban Əliyeva və Roza Zərgəli. Tanıyırsınız da Roza Zərgəli var ya, müğənnidir. Gözlərimdə atəş, ürəyimdə atəş deyir. Mehribana atəş. Hə, indi sual verə biləcək, bunun bu nə, nə ailəti? Mərhəman Əliyeva bilirik də bu sən elaləm tanıyır məşhur adam ay mehri quş bunu bilirik biz verən gül. Roza Zərgəllisi isə lezbiyandır və harda nə vaxt Mərhəman Əliyeva və Roza Zərgəllisi mmm bilmirəm də indi nə qarıplar otaqda yalaşıblar, doğuşublar, əmşiflər, qayırışıblar da bilmirəm. Amma mənə gələn məlumata görə Roza Zərgərliyi özə tarixinə kim deyirəm? Özə bu məlumat Roza Zərgərliyənin öz yaxın ətrafından gəlibdir. 2017-ci il gənclikdəyi, bilirsiniz ki, Mehribanın e, ailənin evində o tərəfdədir. Gənclikdəyi villasında 2017-ci ildə Roza Zərgərli və Mehriban Əliyeva gizli şəkildə görüşüblər. Orda o, o məsələ Roza Zergəli lezbiyandır. Onunla nə qəriblər, nə nəniplər? Hə. İndi deyə bilərsiz ki, a, Roza onu belə uşağı var, 2 dənə uşağı var. Uşaqlarının neçəsi 20 yaşdan çoxdur? Yəni ki, Roza Zergəli öz onbası ilə kimi qardaşlanı bizə xatırladan Roza Zergəli məs yeni yeni başlayıb lezbiyanlığa və Mərhəban Əliyevin ləhlülülülə ilə ləh, lülü, lülü, lülü. o məsələdə option başa düşürsüz. Da indi çox paylaşın millət. Onsuz bizə belə şey maraqlıdır da, bizə belə bir şey maraqlıdır. Siyasətdən danışaq, qardaş, ciddi problemlərimizdən danışaq. Ay qardaşlar heç kim buna baxmır. Bizə ancaq va belə show biznes, belə şeylər. Ona görə naratomen bildiyim bütün faktların hamısını açıb deyəcəm. Ailəyə məxsus faktlar, ailənin uşaqları Çox şey bilirəm mən. Bu yaxına kimi gördüm siyasət, siyasətdən bir şey çıxmır, nə insanlar bəyənir, nə paylaşır. Amma bu videonu Mehribanla Rozanın yalaşma söhbətini, bu 100% məlumatdır. Gənclikdə 2017-ci ildə görüşüblər, yalaşıblar, nağarışıblar, nə nəmişiblər. Bəyənin paylaşın, bəyənin paylaşın. Bundan sonra hələ mən başqa bir şey deyəcəm sizə. Başqa Mehriban Əli və haqqında çox şeylər deyəcəm. Bəyənin paylaşın.